fi civa'in nar getu'l hadid. Kim zamanen yeksibul harra şedid. Deyip demiri koysun otun kenarına. Ne kadar seçer kıza? Ne kadar seçer kıza? Kelam mesaleyi biri budur ki burada konaktı. Burada sinxiyet yoku değil. Burada soğuşmalı değil. Buranın özünden məqsəd götürmeyecek. Hedef götürmeyecek. Dünyanın dalı sıcak ne kadar kaçtı. Allah dünyanı düzelden de deyip istəxdimi mən xədəmək. O ki sənə xidmət eləyə onu seç istihdam elə. Yani ondan kulluq al. Amma ixdimi mən xədəməni. Hər kəs mənə xidmət elədi ona kulluq elə. Yani ki ondan kulluq istə. Bu dünyanın təbiyyətidir. Bunu heç təbiyyət olmaz. Hadis-i qüdsidir. İxdimi mən xədəməni və istəxdimi mən xədəməki. Kulluq elə. O ki mənə kulluq eləyə. Kulluq istə. O adam mən için sənə kulluq eləyə. 60 il qaçırdacaq. Arada teşnə, susuz yola salacaq. Bəşər məsalihi nəfsül əmri ilə mütəvəccüh olanda yetişir bir mənzilə ki, ona bizdə yox mənzili yəqzə. Ayıqlıq ola, insan bilə haranın quşu deyil, hara istəyici edə, məqsəd haradır, məbdə haradır. Ayıqlıq içi deyərlər ölümdən sonra gəlir, o indi gəlsə deyərlər insan çatıb bir yəqziyə. Sünü öləndən sonra hisar zamanı məkan sinir, insanın işrafı artır. Elə ki, hisar zamanı məkan sindir, müxəddirat gedir qırağa. Alan nəmli qədər dövrəmizdə müxəddir var. Təxdir eləyə bizi, məst eləyə bizi. Day bizim ağlımız işləmir, zeynimiz işləmir. Bu üç rivayətdə var. لِكُلِّ اِنْسَانٍ هُمْ قَتُنْ يَعِيشُبُهَا Herkese Allah bir tane bir hemaqat verir, onunla yaşayabilir. O hemaqat olmasa yaşayamaz. Mənası var bu cümlənin. Mənası odur ki, burada məşğul olayı bir ləzzəti buna düzəlir. O ləzzət bunu mütəvəccüh eləmək için var. Bu da nə var ya? Sübh oldu, akşam, akşam doldu sübh. Yattım, durdum, getdim iş üstə. Getdim iş üstə, gəldim, yattım. Tolid elədim məsrəfə, məsrəf elədim tolidə. Mən bu təkrar işlərinə, bu da nə qayrı ya? Bunları eləyə bilmir fikir eləyə. Niyə? Çünki şirin-şirin dövrəsində umur var, onlara məşğul olayıq. Ələn uşaqlar içi torpaqla oynayırlar. Sənə desələr ki, o torpaqla oyna, əsən oynayamazsan. Niyə? Sən də nisbət onun təxdiri xaric olub sana. Onun da sənə təxdiri yoxdur. Biz sinirdə edin, sənə təxdiri var idi. Amma hələn bəy təxdiri yoxdur. Bəzi adam görürsən, futbola baxıq, ləb səhdi eləyə öləyik. Amma bəzi adam var, cibin də doldurasan, pullan deyirsən, əyləş ona bax, ona baxmayın. Mərhələ bir mərhələ, insan məsaləyə kərala baxıdı, yəni qayət ilə gedir qabağa. Qayəti bu ülkələ mən futbola baxdım, nə oldu? Qayəti bu ülkələ əyləşdim, 2 saat torpaqdan ev düzəltdim, uşaq oldu, vəzir oldu, axırda nə oldu? İqayətə baxı. Bəşər nə qədər əqlaniyyət tapdı, qayətə belə artıq baxacaq. Qayət nəm nə qədər ləhaz-ı qayət, nəm nə qədər adam yaparaq baxaq. Ona görə de ki, bir böyük tofiq deyə Allah-ım Teala'nın tərəfində, insan əsli tərəm rüçünə yəqziyə çata bilər ki, mən müsafirəm. Ondan sonra səndən hərəcət, Allahdan bərəcət.